Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Kursun sonlarına doğru yaxınlaşarkən artıq daha əhəmiyyətli və vacib məsələlərdə nəşvağa başlayırıq. Bugünkü mövzumuz hesabatlardır. Hesabatların verilməsi və bunun bir qismini artıq biz öyrənmişik. İndi gəlin görək bu günün proqramında nə var və biz bunun hansı hissəsini artıq öyrənmişik. Hesabatlar dediyim zaman ilk öncə burada yazaq. Baxın, ilk öncə təqdimatın özüdə bir hesabatdır. Yəni bunu unutmayaq. Təqdimat birinci növ hesabatdır. Bu hesabat kimə verilir? Valideynlərə və digər maraqlı tərəflərə. Yəni təqdimatı ciddiyə alın, çünki təqdimat da əslində bayaq dediyim kimi bir hesabatdır. İkinci məsələmiz, ikinci məsələyimiz elektron hesabatlardır. Bilmirəm indi bu harda-sa var mı, yoxsa yoxdumu? Amma bəzən olur ki, sizə deyirlər ki, Excel-in özünü göndər. Və biz buna deyirik elektron hesabat. Online-nəyin yer səhv düşdü. Belə. Elektron hesabat. Bu da izlənin özün göndərmək deməkdir. 3-cü hissədə 3-cü hesabat növümüz gəlir. Çap olunmuş hesabat və ya kağız üzərində üzərində hesabat. Və bunların hər biri vacibdir. Və bu məqsədlərə çatmaq üçün mən aşağıdakı başlıqlardan danışacağam. Yəni mənim başlıqlarımdır bunlar, mövzu başlıqlarım. İlk öncə səhifənin görünüş rejimlərindən danışırıq. Səhifənin görünüş rejimləri rejimləri belə. İkinci olaraq danışırıq. Eee necə izah edəyək bunu? Navigation, navigasiya paneli deyək. <coughs> deyək ki, navigasiya paneli. Bunu da öyrənək, çünki bu da vacibdir. Üçüncü öyrənək ki qruplaşdırma, deməli qruplaşdırma, bu da vacibdir. 4-cü 3 oldu yenə. 4-cü öyrənək ki arxa fon, <coughs> yəni arxa fon nəyə deyirəm? Arxa fonun rənginin dəyişdirilməsi, yəni ki e, səhifənin, səhifənin arxa fonu, belə deyək. Ora şəkil və s. əlavə etməyi öyrənirik. 5-ci olaraq, 5-ci olaraq bu videonun çərçivəsində öyrənirik. Əlifba sırası ilə düzmə, əlifba deməli C jar C ilə düzmə, düzmə və filtirləmə, deməli filtrləmə. Bunları öyrənirik. 6-cı olaraq da sizin bir yerdə öyrənirik e, sətir və sütunların dondurulması. Belə yazaq. Sətir və sütun, dondurma. Bunları yazdık. Və 7-ci də bu video çərçivəsində öyrənərik. Bütün cədvəlin bir səhifədə çap olunması, bütün cəld və lin bir səhifədə çapı. Bu belə. Bu da var. Ümumiyyətlə çap haqqında hər şeyi də axırıncı hissəmizdə öyrənməyi planlaşdırırıq. Burada bir şey qeyd eləmək istəyirəm ki, Bunun birinci hissəsi, yəni təqdimatların birinci hissəsi artıq olunub. Yəni biz sizinlə data visualization keçəndə, yəni dataları vizuallaşdırmaz keçəndə əslində bunu elədik. Yəni ki təqdimatları verdik. İndi isə elektron hesabat və kağız üzərində hesabatı hazırlayırıq. Gəlin Excel-ə keçək və işimizə başlayaq. Excel yazdıq, yenə də Excel açılır və Excel-in içərisində bizi gözləyir həmin o üzərində işlədiyimiz dəyərli faylımız. Bu fayldan bir nüsxə alaq yenə götürək başqa yerə. Gəlin elə şablondan alaq nüxsəmizi də şablona keçdik. E, burada bayaq mən aparanda xətanın verilməsin səbəbinə mən sizə deyim. E, keçən dəfəki videoda e, ora gedəndə fikir verildisə bəzi xanalar DS düşmüşdü. Bunun səbəbi odur ki, burada bəzi gizlənmiş xanalar var. Bu da məsəl üçün Blindean Hyde görünmür. Sizə görə burda protect edirmi yoxsa, yoxsa? Hə, protect edə onu edirəm. <coughs> protect olunub. <coughs> Ona görə o zaman mən bunu unprotect eləyim birinci. Unprotect və parol missdir. 1 2 3 4 5 6 7 8 demişdik parola desən. Okay. <coughs> və safe deyir. Bə nə demişdim mən buna? Parol cümlə unprotect beləcə 1 2 3 4 5 demişdim qısa bir parol. Bəli, 5 deyib pişəm. 8 deyilmiş. Sağ dimen vurduq. <coughs> Sağ dimen vurandan sonra burada ilk öncə anhyd vururuq. Göy gizlənmiş bütün hüceyələr çıxsın. Hamısı çıxdılar. Cədvəl bu şəkildə tam ekrana yerləşəndən sonra kopyalayırıq. Buranı Ctrl C və gəlirik yeni yaratdıqlarımızın biri içində Ctrl V. Və bu zaman heç kim xəta vermir. Çünki hər şey öz yerində və öz qaydasında gəlir düşür Excelin çərsinə. <laughs> və beləcə bu iki sütunu yenə gizlədə bilərik. Gəlin yani gizlədə deyək. Alt və burada da bu ad soyad hissəsini genişləndirə bilərik. Əgenişləndirdik. Gözəl oldu cədvəl. İndi əsas bu videonun mövzusuna indi keçə bilərik. Bu video nun mövzusu ilk öncə səhifənin görünüş rejimlərini dəyişdirmək idi. Əgər manager view bölməsindən keçsəm, burada view bölməsində cədvəlim üçün bir neçə görünüş rejimi var. Birincisi normal görünüşdür. Bu hal hazırda biz bu rejimdə işləyirik. İkincisi page break-dir. Page break-də hardakı yazı var, oranı səhifə kimi qəbul edir, oranı saxlayır. Hardakı yazı yoxdur, oranı artıq break eləyir, atır qarağa. Yəni ki, bir növ onu göstərmir. Ondan sonra bunu söndürə bilərsiniz və ya bunu yandırə bilərsiniz. Bundan sonra bu page layout-dur. Mən bunu hələ ki bir anlama verə bilməmişəm, çünki onsuz da printə gedəndə mən bunları dəyişə bilərəm də. Yəni bu da ümumiyyətlə buranı çap rejimində göstərmək üçündür. Yəni ki, çapda da bu var. Ona görə mən onu orada izah eləyəcəm. Və bu şəkildə bu səhifə görünüşdədir. Bir də burada yuxarıda formul bar olmasa, məsələn burada formul bar var. Mən keçəvi demişdim, bunu genişləndirmək olar. Formul bar yoxdursa bura axtar. Yəni burdan itib deməli. Ondan sonra yan xəttdəki rəqəmlər yoxdursa bura baxın şeylər kanallar özləri yoxdusa bura baxın. Bunlar hamısı buradan gizlədili başla bilən şeylərdir. Və mən düşünürəm ki, birinciyini bitirdik, ikinciyə keçək, naviqasiyaya. Naviqasiya nə üçündür? Naviqasiya bu dəqiqə sizə mənasız görünə bilər. Amma, amma naviqasiya nə zaman mənalı olacaq? O zaman ki, sizin burada olacaq təxminən 10 dənə sinifiniz. Ha, o zaman bu 10 sinif arasında gəlgəd eliyəndə fikir verəsiz ki, sivillərin bəziləri fikir verirsinizmi? Şur arxa tərəfə baxırsınızmı baxın görünmürlər. Burda nöqtələri qoyulur və bu arxada olur. O zaman sinif-sinif keçmək -sinif artıq olur problem. Bunu həll etmək üçün sizə lazımdır navigation. Navigationa daxil olursunuz. Bu zaman burda nə qədər ki sinifiniz var, hər bir siniflərin hamısı bir-bir görünür. Hansı sinifdəsizsə hal-hazırda onun altına xətt çəkir. Məsələn istəyirəm cədvələ qayıdım, vurdum, cədvəldəyəm. Nə görəsə panelin də bağlı, biraz şey bu paneli yuxarı çıxıb belə. Məsələn, buradan məktəb cədvəli keçən il yığılmışdıq, burdayam və belə-belə hamısını gəzə bilərəm. Hansı xana ki koddadır, bunu da buradan koda qoyulduğu görünür və burada bunun adını da dəyişə bilirsiz, bu arada silə də bilirsiz. Amma eyni əməliyyatları və daha çoxunu aşağıda eləyə bildiyimiz üçün 5 görünmə çıxara biləcəyimmi? Çıxara bilmədim. Bu şifrələri unuturam ə bir dəyi amprotect 1 2 3 4 5 6 7 8 mi qoymuşduq buna. Bəli, 8 qoymuşduq. Və bu şəkildə burdan da eləyə bildiyiniz üçün bu sadəcə navigasiya üçün yaxşıdır. Yəni burada panel bura yerləşmir deyə. Bu baxımdan sağa sola getmək üçün bu navigasiya hissəsi daha əlverişlidir deyə düşünürəm. Ondan sonra görək siyahımızda nə var. Naviqasiya panelini izah elədik. Qruplaşdırmaya gəldik. Qruplaşdırma çox önəmli bir şeydir. Nədir qruplaşdırma? Baxın, bu şəkildə bir e, siyahımız, bəli, elə də cədvəlimiz var və burada çoxlu kolon var. Mən bəzi kolonlarla işləyəndə digər kolonları gizlədəsi oluram və açmaq üçün təzədən hide an hide vururam. Am bunun başqa bir yolu da var. Bu zaman nəyə niyəsiniz? Data menyusuna gəlirsiniz. Data menyusunun içərisində sizi gözləyir Group by də an group. Məsəl üçün deyirəm ki, birinci yarım ilin, məsəl üçün deyək Keçəkələrin hamısı bir qrupa yığıram. Burdan gedirəm, keçəkə 1, keçəkə 2, keçəkə 3 seçdim. Ondan sonra burada yuxarıda data-nın qrup bölməsindən burdan qrup dedim. Artıq bu hissəni atdı bir qrupun içinə. 2-ci yarımilinin daxilində də yenə biz keçəkə 1, keçəkə 2, keçəkə 3 seçdim. Yenə də buradan qrup dedim. Bunlar da atdı bir qrupun içinə. Ondan sonra bu qrupları bağlayanda cədvəlim yığılır. Fikir verirsinizmi? Qruplara açanda isə cədvəli məçilir. Eyni şəkildə, məsəl üçün bu əlavə datalar olan istəyən seçib, burada da bir dənə qrup yarada bilərsiz. Və salam. Minus basanda bağlanır, plus basanda açılır. Yəni bucür gözəl cədvəlinizin istədiyiniz yerinə baxıb e, datalarınızı idarə eləyə bilərsiniz. Bu da qruplaşdırma idi. Ondan sonra biz nə yazmışıq? Qruplaşdırma səhifənin arxa fonu. Hə, səhifənin arxa fonu çox istənilən bir şey idi. Məsəl üçün bu səhifə çapə gedəcək və ya məsəl cədvəlin çapə gedəcək belə deyək. Və cədvəlin arxa fonunu istəmirsiniz ki, belə quru qalsın. Yəni bir şeylər qoymaq istəyirsiniz. Bu zaman siz gəlirsiniz səhifənin arxa fonu üçün page layout bölməsində, page layoutda background var. Backgrounda girirsiniz. Burdan istəsəniz kompüterdən tapa bilərsiniz, istəsəniz də onlayn. Məsəl üçün mən bura bir dənə school yazacağam, school. Axtarram. Məktəbə aid olan şəkillər çıxırlar. Bəli, belə-belə maraqlı şəkillər. Məsəl üçün mən burdan bir dənə şəkil götürüm, bir, bir az böyüdək buranı. Böymək istənilmi? İstədi. Ha, hə, burada bir də maraqlı şəkil götürüm və onu qoyum mənim. Ə, demə, bu yaxşıdır. Qoydum məni bunu arxa fonuna. Yox hax. Bəli, bu şəkildə qoyduq bunu arxa fonuna. Fikirləyirsizmi? Yəni bir şəkildə çoxaldır, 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 qoyur arxa fonuna. Şəkildə görünməyən nə olur? Bunu da deyim. Əgər burada deməli arxa fon verilibsə ə, hansısa bir obyektdə o zaman o görünmür. O zaman no fill vursanız, no fill vursanız, orada məsəl ağ vursanız, yenə deyirəm, ağ vursanız zurlar ağ düşür. Amma no fill vursanız, bu zaman ourlar da rəngsiz düşür və bu şəkildə də arxa fon dəyişə bildik. Arxa fondan bir yerdə review-dan gəlib, sorry, view-dan gəlib page break-də vursanız, bu zaman fikir verirsizmi, arxa fon artıq getdi? Niyə arxa fon getdi? Çünki PC out-a gəlib təzədən background qoymaq istəsəniz, indi görünməreqlı bir şey olacaq. Məsələn, gələk bura data yazaq. Məlumat, data-ya aid belə məlumatlar var, insert dedik və bu şəkildə fikir verirsizmi? Yəni görmürük onu. Niyə görmürük? Bu da aydındır. Çünki siz burada ə, fragment götürürsüz və o şəkil isə bütün bu Excel-in arxa fonuna qoyulmaq üçün olan bir şəkildir. Bunu niyə istifadə edə bilərsiz? Bunu mən belə düşünürəm ki, əgər Excel-in özündə işləmək darıxdırıcıdırsa, o zaman arxa fona şəkil qoya bilərsiz. Yəni bu da mən ə, bu cür başa düşürəm belə bir şeylər. Page layoutu başa düşdük. Burada alignment bölməsi də var. Bu da lazım oldu istifadə edərsiz. Yəni məsəl üçün buraları belə seçib alignment bölməsinə gəlib burdan indi alignment bu dəqiq aktiv deyil obyektlər üçün, əslində alignment Bizdə obyekt yoxdur deyə hamsı yazıdır deyə align də deaktivdir. Alignin nə olduğunu təlimdə soruşum deyim sizə. Daha çox şəkillər və fiqurlarla, obyektlər ilə işləmək üçün də align. Və bu da belə. Eee page break-i bağlayaq, review hissəsindən, daha doğrusu view hissəsindən bunu normala qaytaraq. Və bu zaman fikir verirsinizmi? Arxa hissədə bunlar gəlir. Və gəlin görək növbəti nə var idi bizim siyahımızda? Arxa fon dedik. Əlifba sırası ilə düzmə və filtirləmə var. Gəlin bundan da danışaq. Bir şey qeyd eləyim ki, bundan danışmaq üçün bir xeyli gecikmişik deyim niyə? Çünki əgər mən muları burada filtrəlməyə çalışsam, aləm qarışacaq bir-birinə və heç filtirlənməyəcək də. Məsəl üçün, gəldim bura, data-ya gəldim. A-dan Z-yə düz dedim. Deyər düzünmü? Dedim düz və düzmədi. Niyə? Deyir ki, bəzi hüceyrələr birləşdirilib və mən, mən dəyəri onları düzə bilmərəm. Nə edim yaxşı? Düzənmirsən ki, düzənmirsən. O zaman biz də bu datanı bura gətirməzdən əvvəl, yəni ilk əvvəl, lap başda işə başlamazdan əvvəl bu dataları yığmalı idik bura. Ondan sonra buları burada yenə eyni şəkildə kolon seçib A-dan Z-yə düzməli idik. Ha, hə, bu zaman düzür. İndi burada bir problem ola bilər. Baxın, yenə də qayıdırıq birinci mövzunun əhəmiyyətinə. Burda bu bunları adına görə düzdür. Yəni soyad və ata adına görə düzmür. Əgər mən bunları soyad və ata adına görə düzəcəmsə, bu zaman işim 1-2 olur. Yəni bunu da öyrədim. Məsəl üçün ehtiyacımız ola bilər. Təsəvür elincə datalar bu şəkildə gəlib, ad soyad ata adı gəlib. Biz siz istəyirsiniz ki, soyad, ata ad, ad, ad adı olsun. Yəni yerlərini dəyişəsiz. O zaman gəlirsiz bu kolonnu bu şəkildə seçirsiniz. Ondan sonra burda text to kolon var. Text to kolonnu seçirsiniz. Text to kolona gəldik. Text to kolonun içərisindən delimiter deyirsiz, yəni limitləyici. Next deyirsiz. Burada delimiter nədir? Təbii ki space-dir, yəni boşluqdur. Tab da delimiter deyil. Bizim boşluğumuz space-dir. Yəni boşluğa görə bu sözlər bir-birindən ayrılırlar. O zaman next dedim. Next yəni nə soruşur? Deyir ki, bunları beləcə düzəcəm kolonlara, amma hara düzüm? Yəni məndən yer istəyir. Deyirəm, "Hə, bu buradan başla, düzə-düzə get." Və o zaman da enteri vururam. Enter vuran kimi fikirlərin. adı, soyadı ve adı adını birbirinden ayırdı. Ayırdı mı? Ayırdı. Ondan sonra birinci derste öğrendiğimiz concatenate'den tezden istifade edirik ve yazılık ki beraberdir. Demeli concat concatenate burada. Şimdi, e, burada nedir? Several text into the Hə, olar, komkat dolar, bu listləri götürür, bu tekstləri götürür, bir fərq yoxdur. Tabı vurduq. İndi bu zaman birinciyə verirəm ata adını, ondan sonra vergülümü qoyuram. Görə İngiliscədirmi? Xeyr. Vergülümü qoydum. Dırnaqlarımı qoydum burada. Bu şəkildə dırnaqlar hardadır burada? Hə, burada. Dırnağın içində bir boşluq atdım. Yenə vergülümü qoydum. Ondan sonra ə, ad soyad ad istəyirəm. Adı seçdim. Yenə bir vergül qoydum. Yenə dırnaq içərisinə boşluq qoydum, boşluqlar araya düşəcək sözlərin arasına. Ondan sonra da bir də nə, yenə vergül qoydum və atasının adını seçdim, konkretin mötərizəsini də bağlamaq istəyirəm, bağladım və endir. Və indi fikir verin, başda Tərlan Cəfərov Ayaz idi, indi Cəfərov Tərlan Ayazdır. Və bu şəkildə də baxın, bir data n digər data tipinə çevirdik. Yəni bu şəkildə. Bir də bir şey də baş verə bilər. Məsəl üçün duplikatlar çıxır. Məsəl üçün burada var bizim belə bir əmrimiz. Bu əmr də bizə deyir ki remove duplicate. Duplikatdirsiz. Expand the section, yəni bölməni genişləndirinmi? Deyirsən ki, bəli və bütün kolonları götürür və OK deyirsiz. Duplikat tapılmadı. Deyir. Niyə? Tural Şixsedov duplikat saymadı. Niyəsini başa düşmədim. Niyə saymadı? Deyə? Çünki o konkret duplikatdı. Bəs bu bölmədə davam edə deyirəm. Bölmədə OK, dublikat tapılmadı. Ola bilsin ki, bu şriftcəf eliyib, yəni ha, hə, şriftdə fərq vardır, düzdür? Fikir verirsiniz? Hə, aydındır. Yaxınlaşanda fikir verirsinizsə, birində Şixsidov yazılıb, birində Şixsidov yazılıb. Bunu artıq Excel tapıb ayıra bilmir. Hə, Bunun da səbəbi buydu. Bu şəkildə bunu da öyrənmiş oldu. Yəni siz burada yeni dataları tezdan kopyalayıb, götürüb Excel cədvəlinizə daxil edə bilərsiniz. Amma yenə yəni deyirəm, bunu çalışın ki, sentyabrda eləyin, bitirin. Bu filtrləmə deyə ad soyad ata dəyişməsi deyil, müdiriyyətdən soruşun. Onlar necə istəyirlər? Siz də ona uyğun bunlar sentyabrda bitirin. Yəni qoymayın sonraya qalsın ki, çünki məndə olduğu kimi belə xırda problemlər sizdə də çıxa bilər. Eee, səhifənin arxa fonu dedik, yəlpəsı ilə düzmək filtrləmə bunu dedik, amma filtrlemən demedik. Gəlin filtrlemən dediyə Filtrləmə nədir? Filtrləmə çox əla bir şeydir. Excel gəlin açaq. Filtrləmə odur ki, məsələn mənim burada bir məktəb cədvəlim var. Burada da bu, bu filtirləməni bilirsiniz, biz sizdən bunu illik təyimin keçəndə demişdik. Burada data bölməsində filter var, yadınıza gəlirsə. Burdan açıb ürəyin istəyən bir datanı çağıra bilərsiniz. Yəni bunu biz öyrənmişdik. Yəni burada artıq biraz təkrar kimi oldu, amma dəyəri gəlmişdik də deyə onda. Ondan sonra sətir və sütun dondurma, bu da çox varlıqlı, maraqlı bir şeydir. Super maraqlı bir şeydir. Bu nə işimizə yarayabilir? Əvvəl bununla başlayaq. Təsəvvür edin ki, mənim yenə də belə bir şablonum var, böyük bir şablon və ya burdadır, məsəl üçün burada da var. Bu böyük şablonun üzərində işləyirəm və bütün hissələr da çıxdı, belə uzun bir şablondur. Amma mən yoxlama aparmaq istəyirəm. Yəni nə isə jurnala köçürdürəm və yəni nə edirəmsə, mənə lazımdır ki, məsəl üçün ad soyadı təadı qalsın və summativ balları falan bunlar qalsın, amma bu içəridəki datalar başlasın sürüşməyə. Yəni sağa-sola getsinlər. Bu bir dəqiqə mümkün deyil. Çünki mən buradan bu tərəfə gedirəm, gedirəm, gedirəm. Səhifənin sonuna gələndə UI ad soyad itir. Və ya məsələn aşağı gedirəm, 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 aşağı gələndə ki, UI summativlər itir. Ha, hə, bunu necə eləməyə olar? Bunu etmək üçün ən yaxşı yolu freeze-dir. Freeze dondurmaq deməkdir. Əə uh, freeze-dən istifadə eləyirik biz, deməli, e, ee, view'da olmalıdır freeze. Səhv eləmirəmsə bəli buradadır. Freeze'dən istifadə edirik burada. Buradan seçirik freeze panel. Panel dondur. Freeze top üstü dondur. Freeze first column column dondur. Yəni bundan her şeyi dondurmaq için istifadə edə bilərsiniz. İndi freeze panel Pains daha doğrusu sorry səhv oxuyuram. dondurdum bunu. Buranı dondurdum. İndi bir de buraya geldim. Fikir verin. Burada bu ikisini seçtim. Bəyinə də freezer yazdım. Freeze, freeze gördüzmü? Ə bir dəqiqə. Məndən bunun hamısını birdən seçib dondurmağımı istəyir. Bir cə diqə. Burada biz bir şey fikir vermedik. Burda seçək, kontrolumuzu basaq, bunu da seçək və burada freeze pan deyək və hamısını birdən dondurdu. İndi gəlin baxaq. Çaçın bu tərəfə doğru gedirik. Getdik, getdik, getdik. Fikir verin. Fikir verin, gedir. Amma nə olmadı? Yəni ki, digər datalar tərpənmədi yerindən. Belə bu şəkildə də aşağı gedirəm. Getdim, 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 getdim. Getdik, getdik, getdik. Fikir verirsiniz, bu isə tərpənmədi yerindən. Yəni bu freeze-dir. Freeze-ən istifadə edib bucür dondurma əməliyyatları aparabilirsiniz. Eee konkret olaraq haranı donduracağınız, burada məsələn unfreeze pains vəraq hamısını boşaldaq. Məsələn adlarla işləyirsizsə, burada özü çıxardır. Məsələn deyir ki, freeze first column, birinci kolon dondur. Avtomatik olaraq birinci kolon dolur və siz bu tərəfə getdiyiniz zaman birinci kanal üzə stabillik görünür. Ya da ki, məsəl üçün first first row da var. Bir də gap freeze, freeze first tap row üst sətir dolurduq. İndi belə gedəndə yuxarıdan aşağı fikirlərin DQ cisəgə bir səgə qaldı və bunun sayəsində siz köçürmə əməliyyatlarınızı, yəni harasa bir yerə yazırsınızsa ya da deyirsizsə, məlumat verirsinizsə, bunlar çox rahat yerinə yetirə bilərsiniz. Bir də burada frizdə cari qalanı da dondurmaq olmalıdır. Məsələn, hikməti dondurmaq istəyirsinizsə, deməli birinci ham friz vuraq, hamısını donmadan azad edək və bundan sonra da friz vuraq. Məncə bura qədər olan hissəni dondurmalıdır artıq. Bir də bax. Bəli, dondurup həmin şagirdə qədər olan hissəni dondurur. Yəni ki bu da bu şəkildə işləyir. Ə, bu da dondurma idi. Dondurmanı da bitirdik və sətir sütun dondurma və nihayet çıxdı artıq printerə. Çapa gedir. Və nəhayət ki çap gəldi, çatdı, çapə gedir. Çapa bir şey unutmayın ki, çapa gedəndə sizin burdakı yığıb açılmalarınızın bir mənası yoxdur. Baxın buların. Yəni bu deyə burdakı yığıb açırsınız. Buların bir mənası yoxdur, amma haidin mənası var. Yəni haid olanlar çapada getmir, bunu deyək. Bu şəkildə cədvəlimiz var idi. Məsəl üçün gəlin elə cədvəlin özünü çap edək. Arxa da şəkil də var. Bu şəkildə bunu seçdik. Əvvəlcə bunu seçirik. Seçməzdən əvvəl çapı getməyin məsələsi deyil. Ondan sonra Ctrl ilə P-ni bir yerdə basın. Ctrl ilə P-ni basanda bir anormal mənzərlər görə bilərsiniz. Yuxarı hissədə print edib etməyəcəyiniz, bunu axırda toxunacaqsınız. Burda neçə kopya istəyirsiniz bunu yazırsınız. Aşağısıya gəlirsiniz. Print active cells yox, yəni aktiv hüceyələr yox. Print selection, yəni seçdiyi hüceyələri tap edirsiniz və ondan sonra aşağı düşürük. Portrait orientation var burada. Yəni portret rejimindədir. Bunu landscape orientation eləyirsiniz. Yəni böyrüsdə durur. Ondan sonra kənar xətlərdə narrow margin eləyin bunu. Qoen qıraqlara az yer versin. Hə bu margin printerdən də asıldı. Printerinizə baxın. Görəndə ki, narrow margində qıraqları yeyir, o zaman wide və ya da normal margin seçə bilərsiniz. Və sevdiyimiz şəmbə ilə bazar düşməyib. Bunu etmək üçün də aşağıda gəlirsiz no scale bölməsindən deyirsiz ki fit to one page. Yəni bir səhifəyə nəyinə yerləşdirir. Və bu da bunu gözəlcə yerləşdirir. Bir səhifəyə və siz də bunu vurursuz çapa, asırsız divarınızdan ya da qoyursuz masanızın üstünə. Bu da olur sizin hesabatınız. <coughs> və mən belə düşünürəm ki, artıq çap məsəsində bitirdik. Burada video bitəcək. Sadəcə növbəti dərsdə nə olacaq, bunu deyim. Növbəti dərsimizdə artıq biz sizinlə Excelin yerdə qalan o xırda funksiyaları var. Hansı ki çox dəyərli işlər görülür orada da. Onun bir əlavə video kimi toplayıb yığacam ora. O olacaq bir videomuz. Və onun ardınca da bu videolar boyunca işlətdiyim funksiyalar küvar idi. Müxtəlif funksiyalar. Bu funksiyalardan ən vaciblərini yığacam yenə bir yerə. Bunun faylı da olacaq. Həmin faylda təlim də sizə verilir. Zə həmin o faylın içində də funksiyalarımızı yerləşəcək. Bu da növbəti videomuzun mövzusudur. Və son videomuzda da təbii ki biz bütün bu işlərin yekunlaşdırılmış və tam hazır olmuş variantına baxırıq və bu bizim işimizi, vaxtımızı nə qədər asanlaşdırır, bununla danışırıq və bu bir üç video ilə da ki 20 dərsdən ibarət müəllimlər üçün Excel təlim paketimiz başa çatır. Hələ üç videomuz var, amma mən burada yavaş-yavaş vidalaşmaq istəyirəm, çünki ola bilsin ki, qalan iki videoya ya baxmadıq ya da onları materiallarda nəzərdən keçirdik, onu deyə bilmərəm. Ə, bu videoda burada biter, amma kurs bitməz. Kursun hələ üç videosu qalıb. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.